Ötən gün axşam saatlarında Gədəbəy rayon sakini 50 yaşlı Ariz İbrahimov baş nahiyəsində çoxsaylı xəsarətlərlə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Travmatologiya şöbəsinə yerləşdirilən xəstəyə həkimlər lazımi tibbi yardım göstərib, vəziyyətin orta ağır olduğu bildirilir. Müayinədə xəstənin sağ qaşında çapılmış yara, sağ təpə nahiyəsində əzni və sağ bel nahiyəsində sırıqlar qeyd olunmuşdur. Həmin xəstəyə də yardım göstərilmiş, sonraki müayinə üçün şöbəyə yerləşdirilmişdir. Hadisə ilə bağlı Gədəbəy rayon polis şöbəsinə məlumat verilib. İlkin araşdırmalar zamanı yaralının əmisi oğlanları İlqar və Nizami İbrahimovla mübahisə zamanı xəsarət aldığı məlum olub. Ancaq əmi oğlanları bu faktı inkar edirlər. Nizami İbrahimovun sözlərinə görə, ötən gün axşam saatlarında həyətyanı sahədə mövcud olan meyvə ağaclarını suvaran zaman əmisi oğlu Ariz sərxoş halda əlində dəmir parçası ilə ona hücum edib. Baxdım ki, deməli fənarla bu yaxınlaşır. Yenə məhəl vermədim. Bu başladı mən naləyək sözlərlə mən təqqir eləməyə. Mən onu bizə kəlmə dedim ki, çıx geçinlə lazım deyir, işgilirsən. Bir də gördüm, bu əlimdə dəmir parçasıyla deməli mən. Arxadan məni yıxışdırdı və altına saldı. Bu zaman tərəflərin səsinə Nizaminin qardaşı İlqar gəlib. İlqar İbrahimovun sözlərinə görə onları aralamağa çalışsa da bu mümkünsüz olub. Əksinə, o özü də əlindən xəsarət alıb. Bunu araladım. Qalxan Mamet almatırla gəlmə vurdu. Ondan sonra söylədi, çıxdı getdi. Orada sitqa elə bil ki, xılıb. Artıq Gədəbəy rayon polis şöbəsinin təhqiqatçıları tərəfindən əmi oğlanlarının ilkin ifadəsi alınıb və iş üzrə araşdırma aparılır. Polis şöbəsindən tərəflərin münaqişəli ailə olduğu və müxtəlif səbəblərdən aralarında tez-tez qarşıdurmalar yaşandığı bildirilir.